burada qonağımız Azərbaycan Yazıçılar Birliyinin katibi, şair. Şair yazıcı İlqar Fəhmidir. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Buyurun. Xoş gördük İlqar müəllim, buyurun. Salamlayırıq sizi. Bugün qürurlu bir tarix yaşayırıq. Bugün unudulmaz bir tarix yaşayırıq. Bugün elə bir tarix yaşayırıq ki, bunu bizə bəxş eləyən igid oğullarımız oldu. Və bu 44 günlük vətən müharibəsində hər bir əməlləri ilə, hər bir atdıqları addımla Azərbaycan tarixində iz qoydular. Və bugün biz şəhidlik zirvəsinə yüksəlmiş və sayı açıqlanmış 2783 şəhidimiz olmaqla ümumilikdə bütün vətən uğrunda şəhidlərimizi bir dəqiqəli sükutlə anacağıq. Ümumiyyətlə, bu 44 gün əslində o məşhur bir əsər var idi, Cinridin əsəri idi deyəsən, səhv eləmirəmsə, inqilabla bağlı. Əsrə sığmayan gün, yoxsa əsrə bərabər bir gün belə bir şey, o inqilabı hadisələrlə bağlı idi, səhv eləmirəmsə. Çingiz Aytmatov. Yox, o başqa bir şeydir. Cinriddə də bir nəsə belə tipli bir şey var. 3 gün deyəsən, onda nəsə 3 gün mövzusu idi. Hə, o, sən deyən Çingiz Aytmatovdur. Yəni, o nəyin üzərində köklənmişdi ki, əslində, təbii ki, kommunist ideologiyası üzərində idi ki, 17-ci ilin o 3 gün ki, inqilab baş verdi Moskvada. Yəni, bu inqilab güya əsrlər boyu hətta insanların içində yığılıb qalanmı, nə müəyyən xüsusiyyətləri, müsbət keyfiyyətləri partlayış şəklində nümayiş elətdirdi. Təbii ki, indi o pafosla yazılmış bir şey idi və ümumiyyətlə ideologiyaya xidmət edən bir şey idi. Amma biz bu 44 gündə biz onun daha səmimi, daha saf və daha, belə deyək də, içdən gələn bir variantını gördük. Burada artıq heç bir pafos yoxdur, burada artıq heç bir hansısa bir yalancı vətənpərvərliyi yoxdur. Biz hər şeyi səmimi və açıq şəkildə gördük ki, bu insanların içində olan o vətən eşqi, o insanlar, gənclərimizin, tutalım, o gənclər ki, hətta bir çox heç ümumiyyətlə Qarabağın o müvəqqəti işğalı düşməyindən illər sonra dünyaya gəlmişdi. O insanlar ki, ümumiyyətlə oranı görməmişdilər. Mənə məsəl üçün nə xoş oldu? Yəni, xoş olan şeylər çox oldu, yəni bir qürur gətirən şeylər. Hətta Azərbaycandan, kənardan nə qədər bizim tutalım başqa ölkələrdə çalışmağa, işləməyə gedən istər hərbi həkimlərimiz, istər tutalım adi zabitlərimiz ki, öz hərbi müddətini bitirmişdi, xaricdə yaşayırdı. Nə qədər qayıtdılar, gəldilər bura. Halbuki o insanlar artıq kənarda öz həyatlarını təmin eləmişdilər, kənarda, yəni belə deyək də, artıq müəyyən işlərini qurmuşdular. Amma vətənin çətin məqamında yəni, dözə bilmədilər də. Yaşından, mövqeyindən asılı olmayaraq, hər kəs birlik şəkildə qoşuldu. Bu, həmin o, belə deyək də, o 44 günün əslində gələcək üçün həmin o şəhadət məqamına yüksələn hərbiçilərimizin sonra mən onların cərgəsinə həm də daxil eləyərdim bizim o dinç sakinlərimiz ki, o gülləbaranın, ateşin altında qorxmadılar, sinə gəldilər, yəni evlərini tərk eləmədilər. Biz indi Tərtərin, Bərdənin, Gəncənin o başına gələn hadisələri də gördük. Onlar da mənim aləmində qəhrəmandılar. Onlar orada canını itirənlər də şəhid qismindədilər. Çünki qorxmadılar, qaçmadılar. Son ana qədər biz o bölgələrin boşalmağını görmədik. O insanlar orada oturmuşdular və hətta deyirdilər ki, evlərimiz dağılsın, nə bilim, eybi yox, onu düzəldərik, hər şey düzələrik. Tək ki, biz bu işğaldan qurtulaq. Tək ki, öz o sınmış mənəviyyatımızı, mənliyimizi bərpa eləyək. İlqar müəllim, siz doğru vurguladınız ki, bugün söz nəsli mənasında və vətən müharibəsində iştirak eləyənlər Qarabağı görməyən bir nəsil idi. Və həmçinin bu göstərilən igidliklər, igidlərimizin göstərdiyi qəhrəmanlıqların hər biri ədəbiyyatımızda da öz yerini tutmaqdadır. Və bu da sizdən yan keçmədi və Balaca Kişilər adlı gözəl bir kompozisiya yaratdınız, yazdınız və bu da əməkdar artist Nicat Kazımovun ifasında səsləndi. Ələ Mədəniyyət kanalının əməkdaşı olan Elnur Qədirovun rejissorluğu ilə gözəl bir təqdimatı oldu və bu sözün əsr mənasında bu sizin içinizdən gələn idi və mənə elə gəlir ki, bu qəhrəmanlıqla başlayan və sonra da davam edəcək bir ədəbiyyatımız olmalıdır və ədəbiyyatımız artıq yeni bir mərhələyə qədəm qoyur, elə demək? İndi mən sənə maraqlı bir şey deyim. Hərdən doğrudan da reallıqda elə hadisələr baş verir ki və bu müasir dövrümüzdə bir növ bu smartfonların çəkiliş imkanları, video, audio, vizual məsələlərin asanlığı mənə elə gəlir ki, bizim üçün müəyyən məsələlərdə biraz çətinlik yaradacaq yaradcılıq baxımından. Niyə görə? Çünki şeir bundan itirməyəcək. Bu təbii şeir elə şeydir ki, o indi videodan gələn şeydir. Amma gələcəkdə bir film çəkəndə, bir kino çəkəndə, bir aktyorlar bu şəhidlərin, qəhrəmanların obrazlarını oynayanda o qədər
təbii və yerindən çəkilmiş videolar var ki, onun təbiiliyinin qarşısında aktyor nə etməlidir ki, həmin emosiya dalsın? Məsələn, özün doğru. Də bu sahədə olan adamsan. Tam doğru. Yəni, aktyor üçün çox böyük çətinlik olacaq ki, insanların real olaraq öz şəhadətindən biraz əvvəl çəkdiyi videonu görəndə, ya məsəl üçün hansısa qəhrəmanlığın o döyüşün ən qızğın çağında çəkilən videoları görəndə, mən necə oynamalıyam ki, o təbiiliyi alım? Yaxud real həyatda bizim cəbhədə o qədər böyük qəhrəmanlıq hadisələri, real hadisələr baş verib ki, yazıcı da eyni zamanda fikirləşir ki, mən nə yazım ki, onlar qədər təsirli olsun. Bəli. Bu baxımdan, yəni sizin dediyiniz məsələ təbii ki, yaranacaq ədəbiyyatda da, şeirdə də, kinoda da, teatrda da hətta. Amma çox böyük yük düşəcək. Çünki görünməyən bir şey haqqında yazmaq daha asandır. Məsələn, biz bildik indi Böyük Vətən müharibəsində ya ondan qabaq ki, müharibələr haqqında. İndi o qədər video material yox idi. Yəni insanlar həmin o ədəbi əsər vasitəsilə, kino vasitəsilə, teatr vasitəsilə tanıyırdı onu. Amma indi müharibənin özünün real olaraq tanıtdıracaq, o qəhrəmanlıqları, o şəhidlərimizin o igidliklərini real olaraq göstərə biləcək o qədər materiallar var ki, yəni onun sonra ardına aparıb onu mədəniyyətə və incəsənətə gətirmək istəyən sənət adamları üçün məsuliyyət daha çox olacaq. Bəli, amma bir növ köməkli də göstərəcək. Bir tərəfdən bəli. Çünki bili var fantastik janrlar və özümüzün təxəyyülümüzdən yaranan nələrsə əlavə etmək. Bir də var ki, real olan hadisələri canlandırırsınız. Yəni həm köməkliyi olacaq siz demişkən, yəni real olaraq. Bundan əvvəl misal üçün müharibə haqqında seçən rejissorlar, onlar çoxlu xronikalara baxmalıydılar ki, yəni onu hiss eləsin. Amma indi göz qabağındadır hər şey. Yəni bu bir tərəfdən siz demişkən köməkli eyil, amma digər tərəfdən də çoxlu məsuliyyət yaradır. Çünki sən orada artıq falş və pafos eləyə bilməzsən. Çünki insanlar onun realını görüblər. Yəni çətindir, amma bizim xalq məli gəlir ki, onun öhdəsindən gələcək. Çünki yaradıcı xalqıq və biz hətta bu şəhidlərin özünün o, belə deyək də, həlak olma döyüşlərdə sonra, ümumiyyətlə, müharibə prosesinin özünün içində belə biz xalqımızın nə qədər yaradıcı təfəkkürə malik olduğunu gördüyü. Yəni, mən indi xırdalamaq istəmirəm bir-bir. Müharibə şəraitinin özünün də içində kimlərinsə müəyyən videoları ki, o əslində heç bəlkə də yazıcının ağlına gəlməz heç onu özür eləmək tutalım. Və yaxud müəyyən hadisələrin, o baş verdiyi hadisələrdə danışılan sözlər, ifadələr, fikirlər. Məsələn, mən indiyə qədər o bizim Ağdamda yaşlı xanım var idi, gəlib danışırdı, aş gətirirdi hərbiçilər üçün. Məsələn, o səhnəni fikirləşirəm ki, hansı aktyor o cür oynaya bilərdi? Və yaxud hansı yazıcı o xanımın, o nənənin danışığını o cür diyaloq yaza bilərdi? Valla, həyatın özündən gələn şeylər bəzən o qədər güclü və energetik olur ki, sən fikirləşirsən ki, bu artıq yazılası bir şey deyil. Yəni, bunu sən uydura bilməzsən, bu təxəyyüldən gələ bilməz. Bu məhz, belə deyək, o hadisənin özünün içindən doğub. Daha qürur verici məqamlardan biri də odur ki, bizim igidlərimizin hər birinin üzündə bir təbəssüm var idi. Bəli, onun özü böyük. Və inam var idi. Yəni, bunun verdiyi his tam ayrıdır. Məsəl üçün, döyüş gedərkən necə böyük bir ruhla, Qarabağ Azərbaycandır, vurun, yaşasın igidlər deyərək döyüşə girmələri bu özü sözün əsr mənasında növbəti illərdə dramaturji materialların ərsəyə gəlməyinə səbəbdir. Mən həm də bunu nəyə görə bir tərəfdən fikirləşirəm ki, biz ədəbiyyatdan, mədəniyyətdən, sənətdən, indi muğam sənəti var, bizim min illik sənət növlərimiz var. Bax, qeyd elədi ki, həmin o balaca kişilər də yazanda, mənə əslində ən təcrübəli gələn şey o idi ki, tutalım, mən yaşda olan insanların orada gedib şücaət göstərməyi, hərbiçilərin şücaət göstərməyi müəyyən qədər anlaşılan idi mənim üçün. Çünki bunlar əvvəlki müharibədə müəyyən qədər qüruru sınmış, yəni o güclü düşmənlə, bəli, güclü düşmənlə üz-üzə qalıb və əli yalın qalaraq, belə deyək, məğlub edilmiş hesab olunan bir təbəqə idi ki, onun içində o qisas yanğısı, o şəhidlərin qisasını almaq yanğısı, o vaxtı ikən gördüyü istirabların əvəzini vermək hissi var idi. Bunu bilirik. Çünki biz bilirik ki, 90-cı illərdə, məsələn, bizim o qonşularımız necə xaincəsinə, müəyyən qüvvələrin köməyi ilə, yəni onlar elə toplumdur ki, onlar arxalarında kimsə olmasa heç vaxt heç nə edə bilməzlər və 90-cı illərdə biz təklənmiş bir durumdaydıq. Dünya ümumiyyətlə Azərbaycanı tanımırdı ki, belə-belə ölkə harada var, necə yoxdur, amma bunlar uzun illər hazırlaşıb məqsəd yönlü şəkildə altdan-altdan, gizlin-gizlin hazırlaşıb bütün güclərini ortaya qoydular. Təbii ki, arxalarında da bir çox halarda özləri yox, arxalarındakılar döyüşürdülər. Mən laf xırdalamaq istəmirəm. Və biz birdən-birə o xain zərbə qarşısında, belə deyək də, müəyyən zərbələr aldıq. Və şok yaşandı. Ən birinci yaşanan his şok idi. Niyə görə? Çünki
biz bilirik de, indi o dövrdə uşaqlığımız keçibdə. Biz bunlarla bir yerdə yaşayırdıq, bir yerdə Bakının özündə, orada, burada, yəni elə Qarabağın özündə. Və o həmin o şokun təsiri altında ki, bu necə oldu səni vırdı? Bu necə oldu sənə qarşı bu cür nifrət? Və yaxud bunun içində bu cür nifrət var idisə, bu neçə ildə bunu necə gizlətmişdi? Necə saxlamışdı? Yox, əgər bizimlə düşmən mövqeyi, düşmən münasibəti göstərdinizsə, bugün biz göstərdiyimiz vətən müharibəsindəki igidlik də bunun cavabı idi ki, bəli, həmin o zaman getirirəm ki, həmin əslində o dövrdə ki, bizim xalq şok vəziyyətində idi və onlar ondan istifadə edib öz məqsədlərinə nail oldular. Bugün artıq biz onu görmürük. Amma yenə qayıdıram o bayaqki sözün üstünə ki, o hadisələri görən insanların qəhrəmanlığı hardasa başa düşüləndir. Amma mən özlüyündə, məsələn, o gənc nəsil ki, onlar heç o müharibədən 5 il, 6 il, 8 il, 10 il sonra doğulmuşdular, onların şücaəti mənim üçün bir, necə deyim, bir xoş bir, necə deyim, belə izah eləyə bilmirəm də o sözlə ki, bir sürpriz mi deyim, ya sürpriz də adlandırmaq olmaz. Əslində biz buna hazırıq. Əslində bu qədər bu dərəcədə gözlənilmirdi. Bəli, bu dərəcədə gözlənilmirdi. Bəli, gözləntilər bu deyil. Və mən sizə deyim ki, bunun altında Azərbaycan mədəniyyəti, incəsənət, ədəbiyyatı dayanır. Çünki biz bu illər ərzində telekanallarda nə qədər görmüşük, informasiya formasında incəsənət məsələsin əsərlər yazılıb, tamaşalar qoyulub. Sonra biz Muğamdan danışırıq, klasik poeziyadan danışırıq, aşıq sənətindən danışırıq. Bunlar vacib deyil ki, birbaşa müharibə mövzusu nəsir olunsun. Bunlar ümumiyyətlə insanın içində o şeyi aşılayırlar, hazırlayırlar. Çox gözəl. İlqar müəllim, çox sağ olun ki, bugün gəldiniz, öz fikirlərinizi bizimlə bərabər bölüşdünüz. Bir də əziz tamaşaçılar, xatırladaq ki, qonağımız Azərbaycan Yazıçılar Birliyinin katibi, şəriyyatçı İlqar Fəhmidir. Biz bugün bu anda söhbətimizi yekunlaşdırmalıyıq.